başım aldın. Geleceğe saklan. Mən yağış. Və mən başqa. Sizcə həyatda baş vermiş bir sevgi hekayəsindən bəhs edəcəyik. Hər şey başlamışdı adi mesajdan. Ona vuruldum, o gözəl idi, ona vuruldum. Gələcəyə dair plan qurdum. Hər kəs attım, onu tutdum. Həyat qəribə, özümü unutdum. Bəlkə də budur, əsil xəyanət. Gözlə nifrət, öldü məhəbbət. Tək xəcalət, sən nəhayət. İki dostu ayırdım, bayram et. Çox üzgünəm bu həqiqətə görə. Sual verirəm, axı niyə görə? Axı niyə belə? Kimə görə, indi sənə görə? Əlvida hər şeyə, hər şeyə. Ürək taleyimlə necə başsın? Öl desəydin, ölərdim yolunda. Axı denecə, sən məni sattın. Qardaş dediyim, yaxın dostuma. Keçmişimi aldın. Bir ünvan, gizli zənglər bunu sübut edirdi. O incə əlləri, o tutacaq, o sənin dostun. Sus Roşka, hər gecə onu o qucaqlayacaq. Sən əsil dostsan, sus danışma, danış. Biraz səbir, biraz da dözüm. Məni görəndə qızarırdı üzün. Canım gözüm, öpüm gülüm. Bir vaxt mənə dediyi o sözü. İndi eynən dostuma deyir. Mən inanmıram bu o sözlər deyil. Sevgiyə artıq ölür neyil. Ömür seyfələri bomboş kesir. Keçmişim mi aldın? Mesajdan, bu mesaj xəyanətin özü idi. Bağışla dostum, dostum, dostum. Açılmaz taleyi. Bağışla dostum məni. Biz ki sənlə nələrdən keçdi. Amma ki dostum bu belə olmadı. Sızlamadı mı onun vicdanı? Dost arasına nifaq saldı. Neynirəm dostumu satan insanı? Əsil sevgi dostluqdadır. O illər geri dönməz. Nə qədər çağırsan geri. Bu qəlb daha Sus Roşka. Sus.